Assalamu alaykum, hörmətli abunəcələr kanalımızı müntəzəm qüzətif gələyətkən biz nəzim hulislərimiz. Bugünkü videomuz, xuda xaləsə, qartenziya gülü haqqıda boladı. Qartenziya midelçüdə, yəni havlı gülü, soğuqdan ham, ısıqdan ham qorxmaydı gən havlı gülü haqqıda boladı, hörmətli abunəcələr. Mənə havlımız gə, biz gə cüdəyə həm kiçkinə kip bəgən sortını, havlımız gə kip bəgən deyik, mənə uşa anca gənə çıralıyı bolib, gülləşdən başladı. Bu yıl baxarda kəyən sortımız ekkəndik. Mənə cüdəyəm çıralı bol, uşa gülləşdən başladı, hürmətlə məcələ. Bu cüdəyəm qıyaşını yəm yaxşı görədi. Əvvəl başıdan qıyaş keksiz, qıyaş kəməsləşib, qıyaşını cüdəyəm yaxşı görədi. Kəyən suunu yəm, xuda xalası mənə müntəzəm yaxşılab qoyub durub. Biz keçəsi qoyyəmiz, bugün zaxılab durub tətəyləri. Kəyən bunlar kisli poçvan yaxşı görədi. Şunun üçün kisli poçvanı 3 şəraitədə qana qılıb qısa boladı. Hazır olanı həm görsətəmiz. Misal üçün, mənə havlılarda, həmə cəhədə, yəndə havlı qışlıq şəraitədə havlılarda mənə qə otlar boladı. Havlıdan yülünə otlardı. Yülünə dəyəki xom qılıb, toplab qoysiyələr. O, özdə su, yağmur yaqqanda su qoygən ilərdə çirib. Bunu gülünə ildizin dəyəki kisli poçuva boladı. Bu, damaşnı usloviyada. Arzon gənə kisli poçuvaslarga xürmətləb nəcələ. Bu yıl mənə şuna qılıb proba qıb gördük. Cüdəyəm yaxşı xoğalatda görüb durgan ilərdik mənə. Bərəgət polni ekkəndik. Kiçkinə, mənə jəndik egən sortları görüb durgan ilərdik mənə. Cüdəyəm çıralı bu gülləbdirib mənə. Üçtədən şaxları yəm var. Kəyən ujə rəng kiri etkərləri yəm var mənə görsəyilər mənə. Səkin ujə bənə püştürənglər kirib geliyəbdi gülümüz Bunlar hazı havlada durub da, çıralı halatda. Görgən ilərdik, mənə təyəkə mənə şündək qılıb, sardiyaqlardan damaq qoyamız. Xom qılıb, çıralı. Bu, en birinci açılgən sortlardan, uşa səkən rəng kiri yapdı. Qayyaları endə açıl yapdı, xuda xalasa video təşləb aramız, açılıb olub, qəndi halat kəkə yəllərinə hormatləb necələr. Cüdəyəm köpçülük soru yapdı, qartenziyəm sarğayıb keti yapdı, deyib hormatləb necə. Əgər su və cəyədə bosa, jilizəsi cəyədə bosa, o sarğaymıydı. Xuddu mənə şünə qılıb, təqiqə, üç əraütədə ətkərimizi, mənə o, uyudə yülünə otlardı, təqiqə xom qıb təşəb qoysiyələ, bəkilə sarğaymıydı. Körüb durgan ilərdik, mənə bizdə bir donayəm sarğayəm, bəki yox. Mənə şünə qılıb, proba qıldik. Mənə bu körtürgən ilərdə ötkə ilgimiz bu hazır 2 yaşda ştampovı qılıb usturiyyətə odik bunu. Mənə ştampovı qılıb, tepada tutda dona qılıb, yanıdan bu çıxıb qoşulub aldı deyə, bu yəm cürəyəm çıralı bu qaldı, şunun üçün bunu keskimiz kemədi. Mənə 4 təlik ştampovı bulub, cürəyəm çıralı durub da, tepada körgən ilərdə bula, optada durub da, salqındamaz, bəkiləri sarğaymaqən halatları cürəyəm çıralı halatda. Mənə. Bu karlikovayı sordu, görgən ilərdik, cüdəyəm çıralı xoğalatda bəyəm. Mənə olar, mənə özümüzdə sordlarımız, xoğumlar qıb boyəmiz, mənə təyək isək nəqələrdən, amma oşa əqorotdan ülgən sordlardan cüdəyəm çıralı xoğalatda, bunlar mənə qıncələgən. Hazır bula açılgəndə, bizdə qarıçımızdə, mənə ölçəgəmdə bir qarışdan bələnd açıladı. Açılgəndə, xormatləb nəçilə, qartenziyalarımız özünü cüdəyəm yaxşı xısqılış yapdı mənə. Ular sarğaymaqən, xalatlar cüdəyəm yaxşı. Optada tururadı, preyama optada tururadı. Əgər azıqa verəmən deyəsiz, kemira lüks versəyəm boladı qartenziyələrgə, kemira lüks bilən qarasəyəm boluradı. Suqə aralaşdırıb, palif qısıyla bolu. Bəklərgəyəm su aralaşdırıb, versiyla boluradı. Kemira lüksünün zararı yox güllər üçün. Bu sortumuz vanila rayız bizdə. Cüdəyəm çıralı bu açılıb durub da hazır. Endi rəngirədi. Qızıl, püştü rənglərimizəm əvvəlikə aq açılıb. Kəyin rəngirədi xormatlı məcə. Hazır bu, şunaqa çıralı açılıb durub da. Qartenziyalarımız köçətləri bar. 10 xil köçətimiz var. Qartenziya köçətlərimiz əgər xoqlı silə satıda. Telegram kanalga rəsimləri, xalatlarını qıb boyamız xormatlı məcələr. Hörmətli abunəcələr, kanalımızı müntəzəm qüzətli var ilə, sağ ol ilə, salamat var ilə.